Ələkbərov Yusif Sabahoğlu. Mən bütün Azərbaycan dövlət qanunçuluğunda, əmək müfəttişliyindən, yeri qalsa ilə dövlət başçımızdan, hamısından xahiş edirəm ki, bu anarxiyanı yığışdırsınlar. Bu anarxiyadır bu başdan axıra. Yusif Ələkbərov bildirir ki, 2014-cü ilin avqustundan etibarən Etalon Mühafizə şirkətində mühafizəçi kimi işləməyə başlayıb. 2016-cı ilin noyabrında müqavirəyə əsasən işlədiyi əlavə günlərin pullarını tələb etdiyi üçün hədə-qorxu ilə üzləşib. Etiraz etdiyinə görə isə şirkət rəhbərliyinin onun üstünə şər atdığını deyən şikayətçi bir neçə dəfə uşaqlarının və dolanışlığının xətrinə onların dediyinə razı olub, ərizələrə qol çəkdiyini deyir. Edilən hədə-qorxulara və atılan şərlərə görə hal-hazırda Yusif Ələkbərov işə də çıxa bilmədiyini bildirir. Mən demək, 2014-cü ilin avqust ayının 23-dən Etalon MMC Mühafizə İdarəsində işləyirəm. Orada olan müqaviləmə əsasən 2016-cı ilin demək, noyabr ayına kimi batmış pullarımı tələb eləmişəm. Onu da tələb elədiyimə görə bu iki gündə yalandan şərlər, yalandan aktların yazılması və şərlərin yazılması və onun 70-C-si ilə hədələnmələr və bəzi adamların ki, bizim idarədə deyirlər ki, biri deyir mənim müstəntiq qardaşım var, biri deyir mənim müstəntiq nə bilim nəyim var. Deyəndə də ki, filan yerə müraciət eləyəcək, deyir ki, sən kimlə kimə müraciət eləyəsən ki. 60 pulumuz deyəndə bu müqaviləmə əsasən, məndə müqavilədə göstərilib ki, demək, əmək müqaviləsinin 4.4-cü bəndə əsasən, güya mən 2014-cü ildən 2016-cı ilə kimi, güya bu tarixə kimi, dövlət üzün günləri, bayram günlərində və bazar günləri və əlaviyyə çıxdığım, yəni ev günlərində olanda əlaviyyə çıxıram mən. Əlaviyyə çıxdığım anlarda bunlar iki qat hesablanmalı idi. Amma bunlar 2014-dən 2016-nın noyabr ayına kimi heç birisi hesablanmayıb. Bir dənə 2016-nın noyabr ayından başlanıb, bizim ancaq bayram günlərimiz, bir də dövlət üzün günlərimiz. Mən də belə olub demişəm ki, mən özüm kasıb adamam, mən balamı güclə dolandırıram. Xahiş edirəm, mənim nəyə görə bu 60 pullarımı ödəməmsiniz? Xahiş edirəm, mənim pullarımı ödəyin. Və etiraz eləməyə başladım. Və etiraz eləməyə başladım və etiraz eləyəndən sonra bunlar da qaçdılar mənə qarşı etirazları eləməyə, mənə şərlər yağdırmağa və... Şər necə şər? Şər yalanan gəlir, deyir, sən yatılı tutmuşam səni, ərzə yaz. İki dəvə yazmışam balalarımın xətrinə, demişəm, əşəyə bir yoxdur. Qoy, yazın, bircə işdən çıxmayayım ki, mən maaşımı alım heç olmasa. Amma bu üçüncü dəfə mənə deyəndə ki, ərzəvi yaz, mən yazmadım və gecə saat 5-in yarısında postu qoyub çıxmışam. Ərzə yazmamağa görə. Bu üçüncü dündə də indi deyirlər, çıx işi və işə çıxmağa da qorxuram. Bilirəm ki, şərlərə yenə məruz qalacam. Şər eləyiblər deyəndə, 23-də çıxmışam idarədən, ayın 3-də. İdarə rəisi zəng eləyib ki, yəni komanda rəisi. Komanda rəisi zəng eləyib ki, Şüşə sınıb. Faktiki 13 gün keçib. Əgər sınmışsa, mənim dövrümdə sınmışsa, nəyə görə mənə şey eləmirdin, sən əvvəlcədən demirdin, 23-ü olmuşdu, 24-də deyərək Şüşə sınmışdı. İndi deyir ki, yox, ayın 23-də sən Şüşə sındırıb getmirsən. Deyirəm, nəyə görə rəis mənim boynuma Allahın şeyinə, siz şər atırsınız mənə. Nə istəyirsiniz məndən? Mən haqqımı tələb eləmişəm, eləyəcəm də. Deyir ki, get hara istəyirsən elə, istəyirsən get prezidentə elə, bizə dəxli yoxdur, bizim heç vecimizə də deyir. Hətta deyir ki, prezidentə. Heç, hətta deyir, get, mən demiş, dəfələrlə deyirəm ki, gedib cənab ali başlayacağım, müraciət eləyəcəm, deyir, get kimə istəyirsən, müraciət elə. Üzləşdiyi problemlə əlaqədar müxtəlif qurumlara müraciət etdiyini deyən şikayətçi hələ də müsbət bir nəticə əldə etmədiyindən giləylənir. 142 qaynar xəttinə müraciət eləmişəm, hələ də bu gün ayın tarixi, demək, bu gün ayın 17-si tarixidir. Hələ də heç maraqlanan yoxdur. Amma ki, qeydiyyata alınıb. Çünki 142 xidmətinə zəng eləyəndə dedilər, danışılan bütün səslər qeydiyyata alınır. Və orada qeydiyyata da götürsələr də hələ heç kim maraqlanmayıb ki, bu nə yerdə qaldı, bu haqlar verildi, bu işçi nə vəziyyətdədir. Mən də hal-hazırda o idarəyə gedə bilmirəm. Ancaq elə bir arada xəstə oldum. Bunların şeylərinə görə üstümə uqroza deyək də, necə deyərlər rusca, bunların hədə qorxuları zadı. Mən bütün səsimə kimi batmışdı, mən xəstəliyimlə əlaqədar bulletinə çıxmışam, indi 18-i işə çıxmalıyam, yenə də qorxuram ki, mənə yenə də hansısa bir şəri yazacaqlar. Nə var ki, mən haqlarımı tələb edirəm. Yusif Ələkbərov sonda üzünü tutaraq adiyyatı orqanlardan və prezidentdən kömək istədi. Mən üzümü tutub Kanal 13-ün vasitəsilə, sizin vasitənizlə, cənab başçıya, cənab prezidentimizə, əmək müfəttişliyinə, sosial müdafiə fonduna və bütün qanunu olan
özəl şirkətlərin böyüklülük vasitələrinə, hamısına xahiş edirəm, mənim necə deyərlər, balalarımın ağzından kəsilmiş əziyyətli günlərimin ikinci haqlarını ödəməyini tələb eləmişəm, eləyirəm və eləcəyəm. Heç nədən də qorxmayacağam, nə hədə qorxumdan, nə mənə gələn təzyiqlərdən, nə kimlərinsə, hansısa komanda rəislərinin, qardaşının ya prokurorluqda işləməyindən, ya vəkil işləməyindən məni heç kim sustura da bilməyəcək və ona görə də xahiş eləmişəm sizdən, Allah sizə də yar olsun və dövlətimizdən də xahiş edirəm mənim balalarımın ağzından kəsilmiş əziyyətli günlərim verilsin və mən öz işimi icra edeyim. Amma ki, şərsiz, xatasız.